Bu dəqiqələrdə Bakıda Gülüstan Sarayında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın adından Azərbaycan Prezidentinin dəvəti ilə ölkəmizdə dövlət səfərində olan Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğanın və birinci xanım Əminə Erdoğanın şərəfinə dövlət ziyafəti verilir. Tədbir konsert proqramı ilə davam edir. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz.